Azərbaycan Respublikasının xalq artisti Bəyliad Dadaşova kimdir? Onu daha yaxından tanıyaq. Mənada keçməzdən öncə kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Bəyliad Dadaşova 15 sentyabr 1965-ci ildə Bakı şəhərində anadan olmuşdur. Bəyliad Dadaşovanın musiqi karyerası 83-cü ildə Eldar Mansurovun mahnıları ilə başlamışdır. 85-ci ildə Brilliant Dadashova Moskvada keçirilən Ümumdünya Gənclər Festivalının ilk dəfə böyük səhnəsinə gəlmişdir. 1986-cı ildə Brilliant Dadashova və Akif İslamzadə Hər şey gözəldir həyatda adlı mahnılarını yazdırırlar və bu mahnı Azərbaycanda çox məşhur olur. Həmin ildə Dadashovanın eyni adlı musiqi albomu çıxır. 1993-cü il vaxtı Dadaşova bələdiyyə seçilənləri təhlükəyə gələrək Bakı şəhərində Sabahat Dadaşova-nın anası avtomobil qəzasında həlak olmuş məşhur Azərbaycan qarmon ifaçısı Qızılxanım Dadaşovadır. Valiyə Sədaqət İradə adlı üç bacısı vardır. Həyat yoldaşı Səməd Vurğun adına Azərbaycan Dövlət Dostram Teatrının direktoru, əməkdar mədəniyyət işçisi Ədalət Haciyevdir. Bir oğlu vardır. Azərbaycanın görkəmli teatr və kino aktyoru, xalq artisti Rəfail Dadaşovun ömək qızıdır. Berlian Dadaşova müğənniliklə yanaşı, həmçinin filmlərdə də çəkilmişdir. Gərmaz filmi 1988-ci il, Kənar adamlar filmi 92-ci il, Xaray filmi 93-cü il, Bir cənub kəndində filmi 97-ci il, Əzizə Cəfərzadə filmi 90- bəs 10-cu dəvətnama filmi 2003-cü il. Onda qeyd edək ki, Brilliant Dadaşova Azərbaycan və Türkiyə vətəndaşıdır.